İşə yeni başlayanlara şad xəbər. Mayın 1-dən tibbi arayışları elektron əldə etmək mümkün olacaq. Növbələrin qarşısını almaq, vətəndaşların vaxtına və kağıza qənaət etmək məqsədi ilə ən çox tələb olunan tibbi arayışlar artıq elektronlaşdırılır. Bu barədə tədbin icraçı direktoru Vüqar Qurbanov deyib. Eyni zamanda hansı arayışların ödənişli, hansılarının isə ödənişsiz olması məsələsinə də aydınlıq gətirilib. Dostrimlə sürücülük vəsiqəsi əldə etmək üçün arayış, sağlamlıq haqqında tibbi arayışlar, obliqat qrupların peşə ilə bağlı xəstəliyini müəyyən etmək üçün, tibbi müayinələrdən keçmək ilə bağlı arayışlar və s. arayışlar bunlar ödənişli əsaslarla icra edilir. 18 yaşına qədər uşaqların hərbi xidmətə çağırılanların xüsusi müəssisələrdə məntəqə tipli cəza çəkmə müəssisələrində yaşayan şəxslərin sağlamlıq haqqında arayışlar, habelə övladlığa götürmə və himayədar ailə olman zamanı tələb olunan arayışlar icbari tibbi sığorta təminatına daxil edilməklə vətəndaşlara ödənişsiz əsaslarla təqdim edilir. Habelə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda hərbi hissə və orqanlarının tərkibində döyüş əməliyyatlarında iştirak etmiş şəxslər, vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin birinci dərəcəli ailə üzvləri üçün bütün tibbi arayışlar ödənişsiz şəkildə təmin edilir.